Seher seher uşaklara küp pişirmek istedim. Yemlik yığdım biraz. Biraz hemen kömenci yığım. Biraz bağayar bağı yığım. Cəfəri, əvəli toparlayayım. Əvəli bak buradadır. Bibim bunları elə yığıb ki, belə biraz yığırıq ki, yarpaqlarından sonradan yeniləri pöhrələsin. Burada çoxlu bənövşələr var idi. Dünən köçürdüm başqa yerə. Nanələrdir bunlar. Ah, çoxlu belə nanə də əkmişəm. Öz göyərtilərimizlə, təbii göyərtilərlə. Dəmiyə deyilir, o dəmiyə göyərtilərlə kütü. Beləcə bu küləkli havada əlimə keçəndən yığdım. Körpə gicitgən var idi. Gicitgən, bağa yarpağı, əvəli, tərpətöyün, yemlik. Sonra nə var idi? Nehve gelsin. Nehve yavrum. Demeyin ki niye yağı çoktu, çok değil çünkü eritmemişim hele yağı, tembelim, ona göre de eriyende az kalacak. Ayranlı yağı onun da öz lezzeti var ve öz tadını katacak. Ve böylece eridi, biraz daha olsun. Yumurta ilə göyərtimizi əlavə edək. Mən bir dəfə mə tökürəm. Belə sevirəm tökürəm. Ay, ma yemək istəyirəm. Yəsəmin. Dadlı görsən eləyir. Bax belə. Qapaq qoymadan pişirmək lazımdır. Qapaq qoyanda su biraz. Göyərtini pişirməyi sevmirəm. Beləcə də pişsin, indi bunu qaşıq belə çevirmək lazımdır. Bax, bax, bax. Çok tatlı böyle. Doğrudan. Tatlı görebildin mi? Yok, çünkü sen pişirdiğin yemekler tatlı olur. Çok tatlı görmüş olabilir. Geçti diyor. Bunu biraz ağ ettim ata için. Sizinkini ise çok kızartmışım. Bak böyle. Resul'un kükisi hazır. Hoş olsun Resul. Çok sağ olun. Atika da naz edilir. Hoş olsun.